14-cı əsrin əvvəllərinə aid olan və kədərlik görüntüsü olan Rotgen Pietaya baxırıq. Bu gotik dövrə, orta əsrlərin son illərinə aiddir. Burada daha sonralar orta əsrlərdə meydana çıxan mənəviyyatın, mistisizmin böyük bir nümunəsini görürük. Bu çox emosional əsərdir. Burada İsa'nın anası olan Məryəm haqqında bir səhnə təsvir edilib. O, oğlunun cansız bədənini əllərində tutub. Oğlunun çox təəhşətli, şiddətli bir ölümü olub. Əllərində və ayaqlarında açıq yaralar, yanında böyük bir yara və qan təsviri var. Hətta tacın tikanlarının nəyinkə bizə tərəf olduğunu, həm də İsa'nın başına girdiyini hiss edə bilirik və onun üzündə damcılanan boyalı qan görürük. Bunu Pietà adlandırırıq. İsa'nın istəyi povesini xatırlayaq. Necə də ağırdır. Burada Məryəm oğlunun ölümünə ağlayır. Coddonun Arena Kapellasından olan matəm bizim tez-tez nəzər yetirdiyimiz və oxşar dövrün italyan sənətinə istinad etdiyimiz bir şeydir. Ancaq bunun ətrafında başqa fiqurlar yoxdur. Sadəcə Məryəm və İsa ilə qarşı-qarşıyıq. Yəni poves elementi burada azalır verəssəm bizdən Məryəm və onun ölmüş oğlu arasındakı bu xüsusi qarşılıqlı əlaqəyə diqqət yetirməyimizi xahiş edir. Lakin burada daha maraqlı olan şey Məryəmin cavabıdır. Burada Məryəmin qaşlarının çatıldığını və üzündə qəzəb, qarışıq hisslər görürük. Məryəm Gotik dövrünün sonuna aid əsərlərdə cənnət kraliçası kimi təsvir olunub. O, İsa'nın ölümünün müvəqqəti olacağını qabaqdan bilən ilahi bir fiqurdur. Amma burada Məryəmin üzünə baxanda onun bu faktı bildiyini demək olmur. Burada daha çox üzündə sanki dünya necə də pis yerə dönüb, Tanrının yaratdığı varlıq çarmıxa çəkilib kimi ifadə var. Burada Məryəmin insanlığı vurğulanır və onlar daha uzaq və ilahi fiqurlar kimi göstərilir. Bu heykel orta əsrlərin sonunda bəzi dəyişən fikirlərin əksidir. Biz bunu bəlkə də Assisli müqəddəs Fransisk və mistisizmlə maraqlanan bir neçə başqa orta əsır müqəddəsləri ilə əlaqələndirə bilərik. Onlar öz dinlərini daxilə hiss etməkdə maraqlı idilər və buna görə də çarmıxa çəkilmə haqqında düşünməyə çox vaxt sərf edirdilər və dini inanclarını gücləndirmək üçün bu şeylərə emosional olaraq bağlanmışdılar. Bu heykel və buna bənzər digər pietalar həqiqətən də bu mistikliyin nəticəsi idi və tanrı ilə daha çox əlaqə qurmağın mümkün olduğu fikrini irəli sürürdü. Bu poves elementlərini silməklə çox sərt görüntü ilə qarşılaşırıq. Emosiyaların dərinliyini hiss edirik. Bunu Cotto'nun təxminən eyni dövrə aid Məryəm və İsa əsəri ilə müqayisə etmək qəribə ola bilər, çünki burada insani duyğulara malik olmayan cənnət qraliçəsi fiqur obrazı var. O bundan daha çoxna malikdir. Trecento da 1300-cü illərdə bizə daha çox bənzəyən ruhani qoğurlara maraq çox almışdı və biz onlarla empatiya qura bilərik. Burada rəngizlərini, qanqırmızısını, parçadakı yaşıl boyanı görə bilərik. Ancaq bu rənglərin daha canlı olduğunu təsəvvür etməliyik. Məryəmin başında bəzi zədələr görürük. Bunlar qurt dəlikləridir. Bu taxtadan düzəldilmiş heykəldir və günümüzə orta əsrlərə aid çox taxta heykəl gəlib çatmayıb. Ona görə də bu həqiqətən xüsusi bir nümunədir. Çünki üzərindəki boya hələ də qalıb. Ancaq boya bu heykəlin canlı qalmasına kömək edən bir şeydir və onun canlılıq hissi orta əsrlərin sonlarında mistik bir görüntü yaratması baxımından önəmli idi. Dini heykəllər o anı izləyicinin təsəvvüründə canlandırmaq üçün düzəldirdi. İsa'nın üzünə tikaqlı tacdan damcılayan qan bu hissə gücləndirmək üçün nəzərdə tutulub. Sanki heykəlin qarşısında dayandığımız zaman bu hadisəyə geri dönüb emosiyaları daha güclü hiss edirik. Bu heykəli həm də xüsusi ayəm paltarlarını geyinən rahiblərin ətrafında, tavan və divarları freskalarla boyanmış kilsədə Diger boyalı heykəllərin yanında qurbangahında təsəvvür edirəm. Bunu kilsə mühitində düşünün. Kilsənin səslərini, oxunan duaları gözünüzdə canlandırın. Bütün bu mühiti təsəvvür etdikdə heykəli hiss etmək daha rahat olur. Orijinal məkan baxımından düşünsək, Alman monastırlarında bunlardan çox idi. Tamaşaçının bu görüntiyə baxdıqda necə bir emosional səyahət yaşayacağını, ilkin şoku və dəhşəti təsəvvür etməyə çalışaq. Empatiya hissinin köməyi ilə kədərli bir insanın kədərini paylaşa bilərik.